Salam dostlar, hər birinizi xoş gördük. Bu günləri bu videoda sizlərlə AutoCAD-ı yeni öyrənməyə başlayan insanlar içində ən çox çətinlik çəkilən mövzu olan hər hansı bir bucaq altında line-ların çəkilməsi mövzusuna baxacağıq. Dərsimizə keçməzdən öncə vurğulamaq istəyirəm ki, əgər siz də AutoCAD-ı yeni öyrənməyə başlamışsınızsa və kanalımızda olan dərslərimizi izləyirsinizsə, o zaman mütləq şəkildə dərslərlə yanaşı həm də cizgi nümunələrini izləyin. Çünki cizgi nümunələrini izləmədən və ümumiyyətlə cizgiləri tətbiq eləmədən alətləri yüksək şəkildə öyrənməyiniz çox çətindir. Ona görə də əgər siz də dərslərə baxırsınızsa, dərslərlə paralel olaraq hər dərsdən sonra mütləq şəkildə 1, 2 və yaxud da ki 3 ədəd cizgi nümunəsi işləyin. İndi isə keçək dərsimizə. AutoCAD-da hər hansı bir bucaq altında line-ın çəkilməsi ən çox çətinlik çəkilən mövzulardan biridir və bu dərsimizdə sizlərə detallı şəkildə bunun necə olduğunu izah edəcəm. Nə üçün biz bucaq altında line və yaxud da ki, hər hansı bir başqa alət çəkərkən bu şəkildə dəyərlər daxil edirik. İlk öncə gəlib buradan gridimi söndürürəm. Gridlər mənə mane olur. Gördüyünüz kimi mənim burada AutoCAD-da mərkəzdə koordinat başlanğıcım var və bu 0-0 nöqtəsini göstərir. Buna görə də gəlib 0-0 nöqtəsində ilk öncə bir koordinat quracam və həmin koordinatın üzərində sizlərə line-la bucaqların çəkilməsini göstərəcəm. Line alətimi seçdikdən sonra 0-0 koordinat nöqtəsinə gəlməliyəm. Hələ ki ekranda heç bir nöqtəyə vurmamışam. Klaviaturamda 0,0 daxil edib enteri tıklayıram və gördüyünüz kimi artıq 0-0 nöqtəsindən mən bir line çəkmişəm. Və indi burada bir koordinat başlanğıcı, koordinat sistemi yaradacağam. Hər tərəfə sağa sola 5 ölçüdə line çəkdim. Rotate alətini seçib bunu kopyalayaraq rotate elətdirirəm. Yəni çevirirəm. Bu şəkildə və indi bura bucaqları daxil edəcəm. Text alətimi seçirəm. Qeyd etdim ki, text aləti haqqında da dərsimiz kanala yerləşdirilib, textlər haqqında. Bildiyiniz kimi bura 90 dərəcədir və burada simvol hissəsindən gəlib dərəcə işarəsindən də istifadə edirəm. 90 dərəcəmi gətirib indi buraya yerləşdirdim. Bu mənim 90 dərəcəmdir və digər nöqtələrə də gətirib dərəcələri yerləşdirirəm. Bura 180 olacaq, bura 270, bura 0 və yaxud da ki 360. İndi bir-bir bunların hamısını yazaq. 0 və yaxud da 360 dərəcə. Və eyni zamanda bucaqlarla yanaşı burada rübləri də yazaq. Bildiyiniz kimi, həndəsədən də bildiyimiz kimi bura birinci, bura ikinci, üçüncü və dördüncü rübləri əhatə eləyir. Yenidən text alətimi seçirəm. Gəlirəm. Burada hər hansı bir nöqtəyə tıkladım. Birinci işarəsini yazmaq üçün I hərfindən istifadə edə bilərik. Azərbaycan şriftlərindən. Ölçüsünü böyüdək. 5 yazaq. 5 çox böyük ola bilər. 2 yazaq. Bu şəkildə. Biraz daha da kiçildə bilərik. İndi bu hissəyə çox baxmasaq da olar. Bunu kopyalayaraq, mirror ilə kopyalayaraq paralel şəkildə digər tərəfi kopyalayıram. Və bura bizim ikinci rübümüz olacaq. Bunun eynisindən bir dənə də yanına kopyalayıram. Artıq gördüyünüz kimi biz koordinat oxlarımızı və koordinat rüblərimizi də yaratmışıq. Bura bizim birinci, ikinci, üçüncü və dördüncü rübümüzdür. Birinci rüb bizə çəkilən bucaqların 0 ilə 90 dərəcə arasında olduğunu, ikinci rüb 90 ilə 180, üçüncü rüb 180 ilə 270 və dördüncü rüb də 270 ilə 360 dərəcə arasında olduğunu göstərir. Və bizim çəkdiyimiz cizgi nümunələrimizdə bizim line-larımız bu 4 istiqamətdən birinə yönəlir. Məsələn, əgər biz bu şəkildə bir line çəkmişiksə və bu şəkildə hər hansı bir bucaq altında line varsa, bu bizim line-ımızın istiqamətinin birinci rübdə, yəni ki, bu dərəcənin 90 ilə 0 arasında yerləşdiyini göstərir. Əgər bu line-da istiqamət bu tərəfə deyil, bu tərəfə olsaydı, bu şəkildə olsaydı, onda bu bizim açıq bucaqlı bir fiqur olduğunu göstərərdi və bunun artıq bu bucağına yox, biz bu bucağına yönəlməliyik. Yəni, bu bucağı hesablayaraq line-ı formalaşdırmalıyıq. Ən çox line-la cizgiləri çəkərkən olunan səhvlərdən biri məhz budur. Əgər gəlib biz buranın bucağına baxsaq, görəcəyik ki, buranın bucağı 53 dərəcəyə bərabərdir və line alətindən istifadə edənlər line-ı seçdikdən sonra gəlirlər, hansı ki biz birinci dərsimizdə bucaqları yaratmağın yolunu öyrətmişdik. Kiçik tir işarəsi yazıb əgər 53 dərəcəyə salar, bu şəkildə bir forma alırlar, amma onlara bu istiqamətdə deyil, digər istiqamətdə bir line çəkmək lazım idi. Və burada artıq biz bu 53 dərəcəni deyil, bu hissənin bucağını nəzərə almalıyıq və indi bunu necə
edirik. Koordinat oxları üzərində sizlərə göstərəcəyəm. Line alətini seçdim. Gəldim bu nöqtəyə. Tutaq ki, mən əgər bu istiqamətdə, yenə bayaq göstərdiyim kimi istiqamət əgər bu hissədədirsə, deməli bizim çəkəcəyimiz bucaq birinci rübə düşəcək. Və əgər burada bucaq neçə verilibsə, artıq o bucağı daxil eləyərək də biz cizgimizi yaradırıq. Əgər tutaq ki, 30 dərəcə verilibsə, kiçikdir işarəsi 30 yazırıq. Enter-i tıklayırıq. Və bundan sonra gördüyünüz kimi mən 30 dərəcədən başqa istiqamətə öz line-ımı apara bilmirəm və bundan sonra ölçü daxil edirəm. Tutaq ki, uzunluğu 5-ə bərabər olsun. Eyni şəkildə bucaq daxil eləməyin 2 yolu var idi. Bu dəfə isə seçdim. Bu dəfə taba basıram. Taba basandan sonra tutaq ki, 45 yazdım. Yenə də taba basıram. Və bu dəfə yazacağım dəyər tutaq ki, yenə də 5 olsun. Bu şəkildə gördüyünüz kimi iki fərqli üsul ilə biz bucaq müəyyən bucaq altında line-lar əmələ gətirə bildik. Amma bu ikisinin bir-birindən fərqi nədir? Əgər biz gəlib bu nöqtədən seçsək və kiçik tip 30 desək, biz 30 dərəcə bucaq altında həm birinci rüb istiqamətində, həm də eyni zamanda üçüncü rüb istiqamətində line-ımızı aparırıq. Əgər siz AutoCAD-ı 2020-ci ildən əvvəlkində istifadə edirsinizsə, o zaman bu sizdə olmaya bilər. Amma 2020-dən yuxarı bütün AutoCAD-larda bucağı daxil elədikdən sonra onun əksi istiqamətində də biz line-ımızı apara bilirik. Gördüyünüz kimi mən 30 dərəcə bucaq altında həm birinci rüb istiqamətində, həm də üçüncü rüb istiqamətində line-ımı apara bilirəm. Amma mən burada əgər tabdan istifadə eləsəm, tab yazdım, tutaq ki 30 dedim, yenə də tab basdım. Gördüyünüz kimi aşağı gedə bilmirəm. Yəni konkret olaraq 30 dərəcə yazmışamsa, 30 birinci rübdüsə, deməli yalnız birinci rübdə mən line-ımı çəkə bilirəm. Əgər bizim çəkəcəyimiz line bu istiqamətdə 30 dərəcə bucaq altında olsaydı, hansı ki indi gözə yarı çəkəcəm sizə göstərmək üçün. Tutaq ki, bu istiqamətdə 30 dərəcə bucaq altında bir line-ımız var. Gələk bucağı da yazaq. Əgər mən indi istəyirəmsə, 30 dərəcə bucaq altında bu istiqamətdə line çəkim, o zaman bu hissədəki bucağı deyil biz, bu hissədəki bucağı nəzərə almalıyıq və bunu nəzərə ala bilməyimiz üçün hər zaman koordinat sistemini öz göz önümüzdə bulundurmalıyıq. Əgər siz çətinlik çəkirsinizsə ilk başlarda, tövsiyə edirəm ki, bu şəkildə mənim kimi yaradasınız və bunu qrup halında eləyib çəkdiyiniz bütün cizgilərdə saxlayasınız. Daha sonra bucaq daxil eləmə yeri lazım gəldikdə aparıb başlanğıc nöqtəsini həmin nöqtəyə qoyasınız və oradan bucağı hesablayaraq daxil edəsiniz. İndi isə bura baxaq. Bura əgər 30 dərəcədirsə, o zaman biz bu hissədəki bucağı daxil eləyərək bunu formalaşdırmalıyıq. Və bunu formalaşdırmamışdan öncə baxaq bizim buradan bura ölçümüz, bucağımız nə qədərdir. Gördüyünüz kimi 0 dərəcə buradır, 180 də buradır. Deməli bizim ümumi bucağımız 180 dərəcədir və bura 30 dərəcə verilib. Deməli bizim geriyə qalan bucağımız 150 dərəcədir. Və əgər biz bu istiqamətdə 30 dərəcə bucaq altında bir line çəkmək istəyiriksə, o zaman biz 150 dərəcə daxil eləyərək bu bucağı yaratmalıyıq. Gəlirəm bu nöqtəyə, kiçikdir işarəsi qoyuram, 150 enter yazıram. Və gördüyünüz kimi 150 enter yazdıqdan sonra 150 dərəcə bucaq altında mənim line-ımı çəkmiş olur. İndi isə ölçüsünü yazıram 5. Bu şəkildə formalaşdırmış oluram. Eyni şəkildə yenə tabla göstərim sizə. Tabı basdım, 150 yazdım və 10 yazıram. Tutaq ki, bu dəfə ikisini üst-üstə çəkmiş oldum. Bu 10, bu tab ilə yaratdığım uzunluğu 10 ölçüsündə olan xətt, bu isə kiçik işarəsi ilə yaratdığım uzunluğu 5-ə bərabər olan xətt burada bir-birinin üzərində yerləşir. Eyni şəkildə 3-cü və 4-cü rüblərdə də bunu tətbiq edirik. Line alətini seçdim. Bu istiqamətdə indi 30 dərəcə bucaq altında olmasını istəyirəmsə, o zaman buradan bura 180 dərəcədir və burada 30 dərəcədirsə, bu istiqamətin 30 dərəcə olmasını istəyirəmsə, 30-u üzərinə gələm, deməli 210 dərəcə yazmalıyam. Tabı bastım, 210 yazdım, yenə də tabı bastım. Burada bir səhvə yol verdik, bir daha gəlirəm. Bu istiqamətdə biz 210 dərəcəni yaza bilmirik, yalnız 180 dərəcəyə qədər olanı yaza bilirik. Yəni tabda istifadə edərək biz 180-dən yuxarı dəyərləri daxil edə bilmirik. Ona görə də burada kiçik işarə qoyub 210 yazdım, enter tıkladım, 5 yazdım. Gördüyünüz kimi bu istiqamətdə line-ımı çəkmiş oldum və 4-cü rübdə də çəkmək üçün 4-cü rübdə isə tutaq ki, belə götürək. Bu istiqamətin ölçüsü bizə 15 dərəcə verilib. Bizdən istəyir ki, bu line-ı formalaşdıraq. Bunu çəkmək üçün biz 15 dərəcə buranı deyil, ümumi buranı nəzərə alacağıq. 90 dərəcə, 180 dərəcə, 270 və bura 15-dirsə, deməli burada 90 idi. 90-dan 15 çıxırıq, 75 və 270-i üstünə 75 gəlirik. Bu isə o deməkdir ki, 345 dərəcə bucaq altında biz line çəkməliyik. Gəlirəm kiçik işarəsi qoyuram, 345 yazıram, enter tıklayıram. Gördüyünüz kimi tam olaraq bunun üzərinə düşür və 10 yazıram ölçüsü. Bu şəkildə formalaşdırmış oluram. Bir qədər qarışıq görünə bilər və həmçinin əgər siz AutoCAD-ı yeni öyrənməyə başlayırsınızsa, sizə çətin gələ bilər. Amma bunu
bir dəfə başa düşdükdən sonra, anladıqdan sonra artıq sizin üçün asanlaşacaq. Ona görə də qeyd elədiyim kimi bu şəkildə bir koordinat sistemi yaradın, bunu qrup halına salın və daha sonra qrup halında istifadə edərək çəkdiyiniz cizgilərdə aparıb sıfır nöqtəsini yerləşdirib bucağı hesablayın. Bir qədər vərdiş halını aldıqdan sonra artıq sizin üçün bu proses asanlaşacaq. Ümid edirəm ki, bu dərs sizlər üçün faydalı oldu. Videoda sizlərə cizgi nümunəsi göstərməyəcəm, çünki kanalda yeni başladığım vaxtlarda 2D AutoCAD cizgiləri nümunələrində kifayət qədər bu haqda nümunələr var. Həmin nümunələri yenidən işləyərək bu haqda olan bilgilərinizi gücləndirə bilərsiniz. Növbəti dərs videolarımızda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik.